Allahu akbar, Allahu akbar. Əziz İslam peyğəmbəri buyurur ki, qiyamətin günündə bir dənə xəzinə açılacaq. İnsan ömrünün hər bir gününə bir dənə xəzinə açılacaq. Müsbət xəzinə. 24 mənzildən ibarət. Günün saatları ki var, 24 saatdır. 24 mənzildən ibarət bir dənə xəzinə açılacaqdır. Bu xəzinənin qoxusu o insanlara çox xoş gələcək. Cəhənnəm əhli belə bu qoxunu qoxulasa, öz əməllərini atıb bu əməlin dalınca getmək istəyəcək. Müsbət əməli olanlardır. Ondan sonra Həzrət buyurur ki, ikinci bir xəzinə açılacaq. Yenə həmin sifətdə 24 saatdır. İnsan ömrünün hər bir gününə aid. Bu xəzinənin iyisi cənnət əhlini məyus eləyəcəkdir, buyurur. Buyurur ki, bu o əməlin xəzinəsidir ki, insan Allahın əmrlərinə tabi olmadığı əməllərdir. Allahın əmrlərinin əksinə getdiyi əməllərdir. Allah buyurur ki, haram eləmə, haram eləyir. Günah eləmə, günah eləyir. Buyurur ki, ondan sonra üçüncü bir xəzinə də çıxacaqdır. Açılacaq insan ömründən hər bir gününə aid. O da yuxuda olanlar üçün və mübah əməl olanlar üçün. İnsan ömründə nə qədər yatıb? Heç nə yazılır. Əlbəttə, bəzi yuxular var ki, o ibadət savabı yazılır, onlar istisnadır. O Ramazan ayında ki, insan yatır, yuxusuna Allah savab yazılır, onlar başqa şey. Həzrət Əli əleyhissalam ki, Leylətül Məbiddə Əziz İslam Peyğəmbərinin yerində yatmışdı, o başqa mövzudur. Qiyamətin günündə insanlar o gecədə Həzrət Əli əleyhissalamın aldığı o bir dənə nəfəs ki var, o bir nəfəsin həsrətində olacaq ki, o nəfəsin savabını bizə. Onlar başqa şey. Adi məsələdən gedir söhbət ki, İnsanlar yuxuda olublar adi qayda ilə, yatırlar, gecə, gündüz yatırlar, ha bax baxsan yazıq yatır və mübah əməllər edir, bu mübah əməl də bilirsiniz, nə xeyri var, nə şəri var, deyanmışam belə, nə xeyir iş görürəm, nə şər iş görürəm, nə günah edir. İslam Peyğəmbəri buyurur ki, bu üç dənə xəzinə qiyamətin günündə insan üçün açılacaqdır. Buyurur ki, bu üç dənə xəzinənin biri insanlara fayda verəcək. Xeyr əməl eləyənlər, qalan iki dənə əməlin sahibləri ki var, Allahın əmrinə itaət eləməyiblər və yuxuda olublar, mübah əməllər eləyiblər, bu əməllərin sahibləri həsrət çəkəcəklər. Qiyamətin adlarından biri də yevmül həsrətdir ki, həsrət çəkəcək ki, kaş yuxumu azaldaydım, kaş gecənin bir aləmi qalxa biləydi, kaş süb namazına qalxa biləydi. Kəş otində durub yalandan göyə yerə baxmayaydım. İnsan ömrü o qədər mühümdür. Allah Teala bunu bizə bəyan eləyir ki, bu ömrü müdiriyyət eləmək lazımdır, idarə eləmək lazımdır, bunu başa çatdırmaq lazımdır.